Herkese salam dostlar. Kanalıma hoş gelmişsiniz. Her birinizi hoş gördük kanalımda. Bugünkü videomuzda dostlar sizlere lal ördeği daha sərfəlidir yoksa gaz mı daha sərfəlidir? Bunların arasındaki müqayisəni hesablayıb deyəcəm və sonda en azından mənə görə, yəni təbii ki mən sizə izah edəcəm. Sizin üçün başqası daha sərfəli olar onu deyə bilmərəm, amma en azından mənə görə hansı daha sərfəlidir onu hesablayıb deyəcəm sizlərə. Qazlarımız da oradadır. İndi yavaş-yavaş elə buradan birinci ördəklərdən başlayaq. Çekim sizlərə. Ördəklərdən ola bilsin bir neçə dənəsi əski idi. Göldədirlər. Hamısını neçə gündür gözləyirəm ki, hamısı gəlsin qapıya. Gah külək olur. Belə bugün də külək idi. Sadəcə artıq gördüm çox uzun yer. Dedim eybi yoxdur. Külək də olsa videonu çekim artıq sizlər üçün. Nə qədər gördüm çox həyətdədir. Dedim elə çoxu burada donsuz başlayayım çəkməyə. Qazlarımız da orada da onlara da keçəcəm. Qazlarımızdan da satdıqlarımız var. Onlar haqqında da məlumat verəcəm elə bu videoda. Küləyin səsini bastırsa üzürü sayın. Demək dostlar, bizim 28 dənə lal ördəyimiz var. İndi burada neçələrini saymadım, bilmirəm neçə dənəsi buradadır. Bala lal ördəyimiz, yəni analarımızdan da var. Məsələn, erkəyimiz oradadır, dişilərdən də bilmirəm nə qədərdir. Təbii ki, ördəklərimiz artıq ikinci partiyada çıxartmağa başlayıblar, amma o balaların artıq iki ördəyin balasını satmışam. Birin çıxmaq üzrədir, onu da satacağım. Biri də hələ yumurtayır, onun da balaların, çox güman ki, onun balalarını artıq saxlayacağım ki, birinci dönüşümüzdən də 4 ördəkdən 80 bala aldıq. Cəmi 28 dənəsini saxlamışıq. Geri qalan hamısını satmışıq. Keçək ördəklərlə bağlı sizə ətraflı izah edeyim ki, bunun qazancı nədir? Mən lal ördək haqqında danışacağım. Bu arada səsli ördək haqqında da daha sonra məlumat verirəm. Demək dostlar, lal ördəklər ümumiyyətlə çox bərəkətli heyvanlardır. Düzdür. Məsələn, yumurtlayan qaz cüsləri kimi, səsli ördəklər kimi, Pekin ördəkləri kimi çox yumurta verimləri yoxdur bunların. Yəni bunların ortalama yumurta verimləri fərələrdə bir tık daha az olur. Yəni anajlarda bir iki dənə daha artıq olur. Yəni ortalama bir şey deyəcəm 14-18 yumurtadır. Amma məsəl üçün deyirəm 25-28 yumurtaya kimi artıq olandı. Yəni belə hallar necə deyim, bir 100 ördəkdən bir 10'u artıq 25-28 yumurtaya bilir. Yəni belə hallar yaşanır. Məsəl üçün məndə bir macar dişi ördək var. Birinci dəfə 40 yumurta verib, artıq ikinci dəfə yumurta, ikinci dəfə də bir 30 yumurta artıq demək olar ki verib. Demək olar yox, elə bir 30 yumurta olar təxmini verib. Hələ də yumurtamağa davam edir. Yəni qırt yatmaq fikri yoxdur ki, bu onu göstərir ki, hələ ən azından bir 4-5 ədəd də yumurtayacaq. Yəni bugün qırt yatmağa belə deyək qərar verirsə, ağırlaşana qədər yatandan sonra yumurtladığı yumurtalar filan da saysaq, hardasa bir elə 35-4-5 ədəd də yumurtayacaq. Bu da 35 filan yumurta eləyir. Yəni belə hallarda təbii ki nadir olaraq yaşanır. Məsələn, mən indiyə qədər lal ördəyin 40 ədəd yumurtadığını eşitməmişdim. İlk dəfə idi. Özümün də başına gəlirdi. Özüm də ilk dəfə şahid olurdum. Heç vaxt belə vəziyyət eşitməmişdim. Yumurta verimləri budur. Qırt yatamaqları özləri yumurtaların qırt yatır, amma yumurtalarına əl vurmaq lazım deyil, yuvalarından götürmək lazım deyil. Özləri harda yumurtayırlarsa orada yumurtayıb ağırlaşıb qırt yatırlar, balanı da çıxardırlar. Bala çıxarma faizləri nədir? Əgər erkəyinizdə problem yoxdursa, çox gözəl şəkildə bala çıxardırlar. Altına nə yumurta qoymuşsunuzsa uzaq başı ondan bir dənəsini, maksimum 2 dənəsini lax eləyib çıxardarlar. Yəni erkəyiniz yaxşısı heç o da olmur. Düşünün, mənim birinci partiya 83 yumurtam olmuşdu. 83 ördəyim 83 yumurta yumurtamışdı. Ondan cəmi 3 dənə boş yumurta çıxmışdı. O da ağ erkəyimdə problem var. Necə problem var? Biraz zəif erkək cütləşməsində yəqin ki problemi yaşanır. Yumurtalardan boş çıxar. Amma birinci dönüş daha böyük erkəyin var idiyini. Ondan cütləşənlərdə demək olar boş çıxmırdı. Hətta bu ağ erkək də yanında idi. Mən düşünürəm ki, bu ağ erkək ümumiyyətlə o sürüdə olmasaydı, o 83 yumurtanın heç o 3 dənəsi də boş çıxmazdı. Hamısından bala çıxardı. Yəni bala çıxarma oranları da çox yaxşı olur. Gərək yemə yəni nə qədər xərc tələb eləyir. İlk öncə onu deyim ki, bunlar elə də istilik tələb eləmirlər. Məsələn deyirəm, qorxarsınız ki, yaz ayında çıxanda bunlar istilik xərcləri filan, bunlar o qədər də istilik tələb eləmirlər. Təbii ki, sizin yanvar ayında, fevral ayında lal ördək balanız çıxacaqsa, onlara müəyyən qədər istilik tələbi lazım olacaq. Amma daha sonra istilik lazım olmur. Çox belə necə deyim,
vəhşi kimi heyvanlardır, birinci onu deyim də. Nə mənada vəhşi kimi? Yəni təbiətdən qidalanmağı da sevirlər. Məsələn, səsli ördək, Pekin ördəklər bunlar qədər təbiətdən qidalanmırlar, amma bunlar maksimum bax görürsüz, keçiddən bura ilk ora keçidəndə gördünüz orada necə ota daraşdılar. Yəni gün ərzində də belə ota daraşa bilirlər. Evimin yanı göldür, oradan gedib yosun filan da yeyə bilirlər. Təbiətdən maksimum dərəcədə qidalanırlar. Ətləri çox yağlı ət olmur, yəni necə deyim, ətlərində yağ olur, amma məsələn Pekin ördəyinindir, o səsli ördəklərindir, ətin özü yağlı ət ola bilər. Yəni kök olanda ördək ətin özü yağlı ola bilər. Amma bunlar onlar qədər yağlı ətləri yoxdur. Onu da qeyd edeyim sizlər üçün. Qiymət olaraq danışım ki, bunu neçəyə satmaq olar. Bala vaxtı müxtəlif rayonlarda müxtəlif qiymətlərdir. Siz özünüz araşdıra bilərsiniz. Amma genəldə 3 manatdan aşağı bunun balasını tapmaq olmur. Heç bir rayonda tapmaq olmur. Ortalama da belə yerliləri bunun ağı var ha. Ağla ağlı qararlar var ha. Ən ucuz olardı. Onlar da 4 manat, 5 manat, 7-8 manata satanlar da var. Hətta dünən axşam TikTokda bir canlı yayına rast gəldim. Demək, ördəkçilik təsərrüfatla məşğul olan 4 nəfərdir. Qoşdular canlı yayına, öz aralarında müzakirə aparırlar. İzləyicilər də sual filan verəndə onlara cavab verirlər. Bunlar ördək qiymətlərindən danışdılar. Demək, lavanda balasını verirlər 10 manata, düşünün. Macar balasını verirlər 12 manata, yumurtadan çıxmış balanı verirlər ha bu qiymətə. Daha sonra qardaşım biri dedi ki, nə bilim mənə klient gəlmişdi, lavandalar ördəklərim var idi. Hamısını satırdım. Erkəyi 80 manatdan, dişini 50 manatdan. Düşünün, qiyməti düşünün. Yəni düzdür, bizim buralarda ördək o qiymətə deyil, mən o qiymətə də satmıram. Mən ilk dönüş ördək balalarını satdım 4 manatdan ki, onun sürümün içində macarım da var idi. Baxın görürsüz, zümrüdlərim də çıxıb, belə qarışıq kimisi də çıxıb. Amma baxın görürsüz, tam zümrüd rəngində, belə demək lazımdır. Çünki mən qarışıq sürü saxlayıram, heyvanlarımda qarışıq çıxır. Ağım da çıxıb, sonra bu rəng ördəklərim çıxmışdı, bu da elə onun kimi. Bunları mən bilmirdim nədir. Aldığım sürüdə var idi, amma mənim sürümdə olmayıb, heç maraqlanmamışdım da nədir. Onlar da mirvari deyə bir şey. Mən fındığı eşitmişdim, TikTokda bir şəxs saxlayırdı, onun həyətində görmüşdüm və fındığı demişdi, o fındığı rəngi olduğuna görə elə bir ad demişdi. Mən elə bilirdim, tam olaraq araşdırmamışdım. Çünki mənim sürümdə yox idi deyə araşdırmamışdım. Rəngi də xoşuma gəlməmişdi, maraqlı gəlmirdi mənə. Amma izləyicilərimin biri keçən dəfə dedi ki, mirvari deyilmiş onlara və araşdırdım, həqiqətən də genəldə mirvari deyir insanlar onlara. Yəni görürsüz ki, mənim sürümdə hər cür heyvan var və mən o qiymətə verirdim. Elə demək olar ki, mən yerli ördəklərin qiymətinə verdim. Bu dəfə də 5 manatdan satdım balaları, çıxan balaları 5 manatdan vermişəm. Geri qalanlarda əlimizdə bunlardır. Yem yemələrinə gələndə ortalama bunun bir dənəsinin ərsəyə gəlməsi, yəni belə deyim, mən sizə bunu bir 6 ay deyəcəm, hardasa bir 6 aylıq, 7 aylıq saxlamasını deyəcəm. Hardasa birinin yeməyi, içməyi, ərsəyə gəlməsi 12 manatla 15 manat arası, baxır artıq nə qida vermişsiniz, ondan gedir 6-7 ay. Amma mən dediyim o xərclər, o xərc sonunda bunlar elə hala gəlirlər ki, yəni yağın içində, piyin içində qəşəng kök ördəklər. Yəni onun artıq erkəyi diri çəksə, yəni kəsilmədən diri çəksə 5 kilodan aşağı olmur. Dişsinin də diri çəksə zəif olan 2 kilo 700, 2 kilo 800, yaxşılarının da 3 kilo yarıma qədər bunun kiloları qalxa bilər. Bunların da çox uzatmayacağım, qazları da keçəcəm. Bunların ən yaxşı ət verən kilolarında danışım sizlərə. Ən yaxşı ət verənlər macar, lavanda, zümrüddür. Yəni mən bunları düşünürəm. Bir də krasnodar da yaxşı ət verəndir. Ağlar, ağlı qararlar ən aşağı çəki verəndilər. Təbii ki, bu sizə dediyim çəki ağrınıza gəlməsin ki, məsələn deyirəm, lavanda 10 kilo gəlir, burası 5 kilo gəlir. O qədər aralarında uçunun bir fərqi yoxdur. Yəni dişisinin arasında 300 qram, 500 qram, erkəyin də arasında 1 kilo, kilo yarım, maksimum 2 kilo fərq olur. Bunlardan ümumiyyətlə ümid edirəm ki, sizlərə danışdım. Satışı necədir, onun haqqında da məlumat vereyim. Ümumiyyətlə nə saxlayırsınız, saxlayın. Bu şeydə deyəcəklərimdə qaz da saxlasaz, ördəkdə saxlasaz, çalışın ki, satacaq yeriniz, yəni mən bunu saxlayıram. Satacaq yerin yoxsa onu saxlamağın heç bir önəmi yoxdur. Sən bir şey işə girişirsənsə əgər, öncədən fikirləş ki, bunun hansını rahatlığına sata bilərəm. Ən rahat üsulu mən sizə deyim ki, əlinizdə damazlıq ördəklər saxlayıb bala çıxardıb balasını satmaqdır. Həm daha çox qazanc əldə edəcəksiniz,
həm əziyyətiniz daha az olacaq. Yəni demək lazımdırsa, yəni az xərclə, demək olar sıfır xərclə anajları əlinizə saxlayandan sonra bir anajlara yedirəcəyiniz yem olacaq. Çıxan kimi 1 günlük, 2 günlük balanı rahat qiymətdən satacaqsınız. Ən çox qazanc da oradan qalacaq sizlərə. Keçək o qazlardan da danışım. Ördəklərlə bağlı 10 dəqiqə oldu. Çox uzatdım. Videomuz deyəsən biraz uzun olacaq. Üzr hesab ediyorum. Əgər sizə sıxıcı gəlirsə 2 qısa qoya bilərsiniz, elə izləyə bilərsiniz videolarını. Əgər sıxıcı gəlirsə, amma məsləhətim sona qədər diqqətlə dinləməyinizdir. Keçək qazlara. Deməli bizim qazlarımız yox idi. Bu illəri artıq 2 ildir mən qaz saxlamırdım. Mən gözüm açandan bizdə qaz olub, amma 2 ildir mən qaz saxlamırdım. Kəsmişdim damazlığı. Qazları bu illəri bu qazlarımızı 8 manatdan, yəni bu balaca ağlar var ha, 8 manatdan, o qaraları 9 manatdan, böyük qazlarımız hansı ki var idi, kanalımın izləyiciləri bilər, onlar da 7 manatdan almışdım. Demək, qazların da harsa illik yem xərcləri təxmini bir dənəsinə, yəni tam yetişkinliyə çatmaq, 7-8 aylığına çatmaq, bunu keçən dəfə də izah eləmişdim. İstəsəz o videoma da keçib ətraflı baxa bilərsiniz. Qaz saxlamaq sərfəlidir adlı videoma ətraflı baxa bilərsiniz. Hardasa 17-18 manat, belə necə deyim, belə kefin istəyən, bol-bol yem versin, bol-bol saxlasın, otlaq sahən azısa 20 manat bir dənəsinə xərc gedir. Amma bir şey deyim sizlərə. Məsələn, siz fikirləşirsinizsə, Məhəmməd üçün mən özümə qaz biznesi quracağım, qaz saxlayacağım, qazanc əldə edəcəm. Və yaxud da ki, lal ördək saxlayacağım, qazanc əldə edəcəm. Gedəcəm hardansa 7 manata, 8 manata qaz balası alacağım. Onu saxlayıb satacağım, ondan qazanc götürəcəm. Çox səhv yoldasınız dostlar. Bu tip saxlamaqla yaxşı qazanc əldə edə bilməyəcəksiniz. Amma məsələn deyirəm, heç deyək ki, qazuz əlinizdə yoxdur. Bu illəri gedirsiniz, məsələn deyirəm, nə qədər saxlamaq istəyirsiniz? 20 dənə dişi saxlamaq istəyirsiniz məsələn. Gedirsiniz 30 dənə qaz alırsınız, saxlayırsınız onları. İçini seçirsiniz, yaxşı damazlıqlarının özdə damazlıq saxlayırsınız. Geri qalan erkəklərdir, damazlığı yaramayan heyvanları da kəsib satırsınız. O satdığınız heyvanlarla həm bunları aldığınız pulu, həm də yedirdiyiniz pulu saxlayacaqsınız. Əlinizdə də, yəni əvəz eləyəcəksiniz. Əlinizdə də damazlıq qalacaq. Artıq genəllə siz özünüzə inkubator düzəldirsiniz, yaxud da alırsınız. Artıq o sizin öz qərarınızdır. Əlinizdə olan damazlıq, öz damazlıq qazlarınızdan aldığınız yumurtaları inkubatorda saxlayıb qaz balası sataraq daha çox qazanc əldə edə bilərsiniz. Dediyim kimi, hardansa qaz balası alıb saxlayıb satmaqla heç qazanc qalmır. Belə də məsəl üçün deyim də, gedib özünüzün çıxartdığınız qaz balanızı 6, 7, 8 ay saxlayıb, kökəldib ətli olaraq satanda da, məsələn deyirəm, yarı-yarı 50% qazanc qalacaq. Amma əlinizdə saxladığınız damazlıqları yumurtadan bala çıxardıb satanda, həm saxladığınız məsəl üçün qaz balası, o həmin çıxan balaları saxlayıb bir naxını satdığınız puldan da bir miqdar artıq pul qazanacaqsınız. Həm də o bir miqdar artıq pul qazanmağı o yana bıraq, bu qədər əziyyəti çəkməyəcəksiniz. Qaz balası, yəni yumurtadan çıxmış qaz balası satmaq hamısından daha asandır. Yenə deyirəm, ilk öncə bunu harda satacağınızı düşünmək lazımdır. Amma məsəl üçün ətli bir şey satmaqda çətinlik çəkə bilərsiniz. Qaz balası satmaqda əgər biraz fərasətiniz varsa çətinlik çəkməyəcəksiniz. Birincisi nə edəcəksiniz? Özünüzə bir TikTok hesab açacaqsınız, mümkünsə bir YouTube hesab açacaqsınız və saxladığınız heyvanların mütəmadi olaraq oraya videoların filan çəkib paylaşacaqsınız. Əgər məsəl üçün deyirəm, bir qaz balası satmaq istəyirsinizsə. Beləcə sizin oraya izləyiciləriniz zaten toplanmış olacaq. Əlinizdə də qaz balası çıxmağa yaxın qalmış, başlayacaqsınız TikTokda canlı yayımlar açmağa, videolar çəkib paylaşmağa. İnanın o qədər klient gəlir. Məsəl üçün mən lal ördək balası açmaq istəyirəm. O günləri rayonda lal ördəklərim var idi. Analı satmaq istəyirdim. Tək bala satmağa klient var idi da, mən analı bərabər satmaq istəyirdim. Gördüm klient yoxdur, açdım canlı yayını. İnanın cəmi 30 dəqiqə, 35 dəqiqə canlı yayında oldum. Canlı yayın mütəmadi olaraq 200-dən aşağı demək olar düşmədi. Ortalama da bir 400-500-ə yaxın da izləməyə kimi qalxdı da bir ara. Və mən 35 dəqiqə canlı yayımı bağladım. Artıq mənə 6-7 klient yazmışdı. Artıq mən özüm seçim edirdim ki, bunun hansına satacağım. Başa düşdünüz? Onda artıq o gələn klientin sizə endirim istəməyə də belə haqqı olmur. Başa düşdünüz? Çünki əlinizdə sizin artıq 5-6 dənə klientiniz olur. Yəni 35 dəqiqəlik yayından mən 5-6 klient qazandım ki, mən başqa yerə göndəriş də edə bilmirəm. Saat rayonunda yaşayıram. Siz əgər göndəriş edə bilirsiniz ki, əlinizdə sizin 1000 dənə, 2000 dənə, 5000 dənə bal olacaqsa, mütləq elə yerdə yaşamalısınız ki, siz başqa rayonlara göndəriş edə
bilərsiniz. Mən göndəriş də eləyə bilmirdim. Saatlı rayonda yaşayırdım. Deyirdim ki, kimsə gəlsin saatdan götürsün. Bununla bərabər mənə 5-6 adam yazmışdı ki, gəlib saatdan götürə biləcək adamlar. Hələ mən başqa rayonlara göndəriş eləsəydim, mənə ən az bir 15-20 nəfər yazacaqdı. Yəni, əgər hündüşka balasıdır, ördək balasıdır, qaz balasıdır satacaqsınızsa, bunu düşünməyin ki, mən çətinlik çəkərəm. Yəni, mən sizə klient yeri deyirəm TikTok. Yəni, o qədər asandır ki, yəni, orada bir şeylər satmaqda, o qədər çox insan görür və siz çox klient tapa bilirsiniz. Amma ki, qaldı ətli barədə satmaq. Ətli barədə satmaq o sizə yalan deyirəm. Çünki ətli barədə satmaq balaca yumurtadan çıxmış balanı satmaqdan daha çətin olur. Ona artıq mən bir şey deyə bilmərəm. Onu da yenə TikTok hesabları açıb ətli kimi şəhərdə yaşayan insanlara, yəni kəsib göndərmək kimi xidmət göstərə bilərsiniz. Və yaxud da ki, alverçilərlə danışıb krupla hamısını bir yerdə verə bilərsiniz. Amma alverçilər də sizdən bir miqdar ucuz götürəcəklər. Onu da deyim sizlərə. İnşallah ki, hər şeyi danışmışam. Nəsə yadımdan çıxdısa, üzürü sayın. Suallar verirsiniz, yenə yorumlarda cavablandıraram. Belə götürdükdə, indi bu ikisinin arasında seçimə qaldıqda mən hansını daha sərfəli bilirəm, mən hansını daha çox sevirəm. Mənə görə lal ördək qazdan mənim üçün daha sərfəlidir. Çünki birincisi məndən inkubator istəmir. Əlavə zəhmət istəmir. Yəni qazlara inkubator lazımdır. Bu da əlavə vaxt, əlavə iş gücü deməkdir. Məndən inkubator istəmir çünki özləri yumurtayıblar, özləri yatırlar. Məsələn deyirəm, qazlarda biraz döllülük oranı az olur. Özəlliklə bu cinsləri saxladığımızda, yəni yerli heyvanlarda biraz daha yaxşı olur döllülük oranı, amma cins heyvanlarda biraz daha, yəni bu lindadır, kuban cinslərində biraz daha aşağı olur. Məsələn deyirəm, onlardan 50 yumurta alsınız, bunun bir 30'u filan döllü çıxacaq. Gerisi dölsüz və yaxud da ki, inkubasiya dövründə xarab olacaq da yumurta, belə demək lazımsa. Siz 50 yumurta bir qazdan alacaqsınızsa, düşünməyin ki, mənim məsələn 50 qaz balam olacaq və ya 45-40 qaz balam olacaq. 30, 35, hətta 25-ə qədər düşə bilər. Yəni 50%-ə qədər döllülük oranı bu qazlarda düşə bilər. İlk öncə buna görə lal ördəklərdə döllülük oranı daha çoxdur. Hə, deyərsiniz ki, məsələn deyirəm, qazın da balasının biri 7 manata, 8 manata, nə bilim 10 manata da qaz balası verən barədə qalxır. Amma məsələn sən deyirsən ki, lal ördəyin balası 4 manatdır, 5 manatdır. Birincisi lal ördək saxlasaz mütləq şəkildə lavanda, krasnodar və yaxud da ki, macar ördəklərindən saxlayın. Çünki onların klientləri ət verimi daha yüksək olduğu üçün həm çox olur, həm də digər məsələn ağla, ağlı, qaralı ördəyə görə qiymət daha baha olur. Zümrüdün də klientləri var, amma zümrüd də qara olduğuna görə insanların bəzən diqqətini çəkmir balaları. Bu məsələdə balaların rəngli olub insanların diqqətini çəkməsində nəzərə alsaz yaxşı olar. Həm o barədə, həm döllülük oranı barədə, həm qırtıyatılar o barədə, həm də ki, dediyim kimi, əgər siz gedib krasnodar, macar və yaxud da ki, lavanda balası satsaz, elə onun da balasını 6-7 manata rahatlıqla sata bilərsiniz. Qazın da balası yenə həmçinin 7, 8, 9 manata çıxır. Beləliklə, özdə qazdan məsəl üçün ildə 50 yumurta alacaqsınızsa, lal ördəklərin mənim artıq ikinci dəfə bala çıxardılar. Hə? Onları bir də bala verməsəm, artıq üçüncü dəfə, hətta bəlkə də dördüncü dəfə də bala çıxardacaqlar. Düşünün, ildə məsəl üçün qazdan 30 bala satmağı üstün tutursunuz, yoxsa məsəl üçün lal ördəkdən 50 bala satmağa üstün tutursunuz. Bunu da fikirləşmək lazım. Mənə görə bu sahədə ən sərfəlisi lal ördəkdir. Amma saxlama şəraitindən də qısa olaraq sizə bir şey demək lazımsa, əgər qaz saxlayırsınızsa mütləq şəkildə gölməçəniz olmalıdır. Çünki qazlar quruda cütləşəndə döllülük oranları lap aşağı düşür. Suda isə bir miqdar daha artır döllülük oranları. Ona görə qazların cütləşməsi üçün su mütləqdir. Həmçinin lal ördəklərdə, su quşlarında onların da mütləq şəkildə su lazımdır. Amma onların cütləşməsi üçün yox da daha çox çimib təmizlənməsi üçün su mütləqdir. Amma məsələn demək lazımsa, Ayxan, qaz yoxsa ördək hansını quruda daha çox saxlaya bilər? Mən düşünürəm ki, ördəyi quruda daha çox saxlaya bilərsiniz, amma qaza mütləq şəkildə su lazımdır. Ayrıca qaz saxlayırsa mütləq şəkildə otlaq sahəniz olmalıdır. Küləyin səsi bilirəm 100% çox gəlir, üzürü sayın. Əgər qaz saxlayırsınızsa mütləq şəkildə otlaq sahəniz olmalıdır. Amma lal ördək saxlayırsınızsa otlaq sahəniz olsa 1-0 öndəsiz, olmasa da otlaqsız da saxlaya bilərsiniz. Çünki onlar qazlar qədər ota meyilli deyil. Hardansa ot yolmaqla filan da onların qabağına gətirib tökməklə də onları saxlaya bilərsiniz. Amma desəz ki, yem oranları nədir? Yem oranları demək olar ki, eynidir. Demək olar ki, yox, elə eynidir. Çünki ördəklər ota o qədər meyilli deyirlər. Yemi biraz
öz doyacaqları qədər yeyirlər. Qazlar amma məsəl üçün götürsən bağlı yerdə saxlasan, qazlar o lal ördəklərdən daha çox yem yeyirlər. Amma otlaq sahəsi olduqda otdan daha çox qidalandıqları üçün bu səfər yem oranları düşür aşağı və təxmini ördəklərlə bərabər hissəyə gəlib çıxır da, bərabər səviyyəyə gəlib çıxır. Ona görə qısaca olaraq mənim üçün ən sərfəlisi saxlamaq lal ördəklərdir. Onu da dedim sizlərə. Əgər var suallarınız olarsa, deməyi unutduğum nəsə varsa yorumlarda sual verərsiniz, sizə izah edərəm. Və əlavə olaraq bir şey dediyim ki, böyük qazlarımızdan 5 ədəd, qara qazlarımızdan da 2 ədəd satdıq. Dediyim kimi ördəyim çıxmışdı, 11 ədəd ördəyimiz çıxmışdı. Anası ilə bərabər onu satdım. Hansı ki ilk bala çıxardan ördəyimiz var da, 10 balalardı. Anası qarışıq satdım onları. 65 manata onu verdim. Qazlarımız o Sesaranın yanında hündüşkalar vardı 8 dənə. Onları satdım 9 manata deyirdim da qardaş həyitimə gəlmişdi 8 dedi 8 manatdan verəcəm. Onları verdim. Ağ qoca quşumuz var idi ha. Onu satmaq qətiyyən fikrim yox idi. Qardaşa dedim qocadır filan hər şey bildi. Amma yenə də yumurtadığını öyrəndiyi üçün o hündüşkanı da istədi. 25 manata o hündüşkanı aldı. 30'a dedim 25 verdi ona. Bir dənə qazlarımızı ucuz satmış oldum o qardaşa. Çünki mən ağ qazları 15 manatdan demişdim. Bunlar da deyirdim 17 manata bu qaraları. Amma dedim həyətə gəlmişsən 15 manatdan verərəm. Böyük qazlarda 20 manatdan dedim, həyətə gəlmişsən 18 manatdan verərəm. Əslində yəni 20 manatdan aşağı verməyəcəkdim, amma həyətimə gəlmişdi. Çox da səmimi insan idi. Bir ona göre biraz şirin dilli tuttu insanı. Adam o anda istədi ki, elə nə varsa versin, götürsün, aparsın. Sabirabaddan idi qardaş. Quruzma kəndindən olmalıydı. Herhalde Allah canı sağ eləsin. Çox səmimi insan idi. Dedi ki, bəs 15 manatdan o qazlardan götürəcəm. Amma bundan da verəsən 15 manatdan hamısını. Dedim ki, o hamısını verə bilmərəm. Həyətimizə gəlmirsən, amma 15 manatdan bir neçə ədəd verə bilərəm. O da sağ olsun, qardaş gəldi seçməyə gələndə 5 ədəd bundan seçdi, böyüklərdən. 2 ədəd də bu qaralardan götürdü. 15 manatdan qaraları onsuz da indirim eləmişdim. 15 manatdan verəcəkdim, amma mən elə razılaşmışdım ki, yəqin ki o ağlardan götürər. 2-3 dənə də bundan verərəm. O da gördüm 5 dənə götürdü. Dedim qardaş 5 dənə götürdüm da verməyəcəm 15 manatdan. Heç olmasa 16-dan 17-dən ver. O da dedi ki, yox onda istəmirəm, aç ayağım bıraq, almıram onda. Bəs şey eləyirəm. Aç ayağım bıraq. Onda da adam utanır axı. Yəni həyətə gəlib ayağın bağlamsan artıq qazların və deyir ki, yolunda 15 manatdan vermirsənsə aç bıraq da. Yəni zarafat yana dedi, belə küsmək mənasında yox. Zarafat yana dedi ki, onu da aç bıraq, almıram da. Onsuz bilirdi ki, mən ona əlin geri çevirməyəcəm də. Yəni nə versə verəcəm. Nəsə bu qazlarımız da 15 manatdan getdi. O qara qazlarımız da 7 dənə qaz götürdü. 5 dənə böyükdən, 2 dənə də balacadan, yəni belə heyvanlarımızdan satdıq. Çünki dediyim kimi dən biçimi yaxınlaşır dostlar. Mən dən almaq istəyirəm, tonla dən almaq istəyirəm. Çünki biçim bitirən kimi qiymət qalxacaq. Ona görə bu heyvanlardan satıb biraz azaltmaq istədim. Əslində cücələri niyyətimdə tutmuşdum bir 50 dənə, 60 dənə cücə satım. Onlar da istəyən olmadı deyini, belə istəyən var idi. Elə ördəyi istəmişkən qazlardan filan da istədi. Onlardan da satdım. Neyse, bunun da size məlumat verdim. Sağ olun, salamat qalın. Videomuz uzun oldu. Ömrümdə ilk dəfə 23 dəqiqəlik video paylaşacağım. İzlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm sona qədər izlədiniz. Sona qədər izləyənlər yorumlarda yazsınlar. Sona qədər izləyənlər həmişə mənim ən dəyərli izləyicilərimdir. Sevirəm sizləri. Təşəkkür edirəm izlədiyiniz üçün.